izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. Rus sülh məramları Qarabağda sülhü qorumaq üçün hər şeyi edir. Yeni Sabahas xəbər verir ki, bunu Rusiya Müdafiə Naziri Sergey Şoygu deyib. O bildirib ki, Beynəlxalq Qırmızı Xaç Komitəsi və Birləşmiş Millətlər Təşkilatının Qaçqınlar üzrə Ali Komissarlığı ofisinin nümayəndələri ilə qarşılıqlı əlaqə qurulub. Nazirin qeyd etdiyi kimi, sülh məramlı kontingentin münaqişə zonasına gətirilməsi bölgədəki vəziyyəti normallaşdırmağa imkan verib. İmzalanmış üç tərəfli atəşkəs bəyanatının şərtlərinə hörmət edilir. Qeyd etmək istərdim ki, hərbiçilərimiz peşəkarcasına hərəkət edir və bölgədə sülhün qorunması üçün hər şeyi edirlər. Rusiya Müdafiə Nazirliyi rəhbərinin sözlərinə görə 30 mindən çox erməni Qarabağa qayıdıb. Bundan əlavə, Rusiya hərbi qulluqçuları ərazini və yolları partlayıcı maddələrdən təmizləyirlər. 50 hektar ərazi və 17 kilometrdən çox yol təmizlənib. Mindən çox partlayıcı obyekt zərərsizləşdirilib. Laçın dəhlizi və Xankəndinə gedən magistral yolun 28 kilometr hissəsi təmizlənib. Mülki nəqliyyat vasitələrinin hərəkəti bərpa edilib. Bundan əlavə, Şərqi Hərbi Dairənin müasir avadanlıq və əməliyyat bölmələri ilə təcih olunmuş tibbi dəstəsi Qarabağda yerləşdirilib. Mütəxəssisləri şəxsi heyətə və yerli əhaliyə tibbi yardım göstərməyə başlayıblar. Sergey Şoygu həmçinin qeyd edib ki, sülh məramların köməyi ilə Ermənistan-Azərbaycan arasında ölənlərin mübadiləsi davam edir. Ermənistanın eks-prezidenti Robert Koçaryan istifa vermiş müdafiə naziri David Tonoyanı qeyri-peşəkarlıqda ittiham edib. Publika az xəbər verir ki, bu barədə Ermənistan kimi məlumat yayıb. Tonoyanın yeni müharibə, yeni ərazilər tezisi digər amillərdən başqa müharibəyə səbəb oldu. Bu, Bakı ilə Ankara arasında daha sıx hərbi əməkdaşlığa səbəb oldu, Koçaryan bildirib. Dekabr ayında Ural Hava Yolları aviaşirkəti Rusiya vətəndaşlarını vətənlərinə çatdırmaq məqsədi ilə Bakı-Moskva marşrutu üzrə 3 charter reysi həyata keçirəcək. Oxu24.com xəbər verir ki, reyslər Rusiya vətəndaşı olan və ya Rusiyaya giriş hüququna malik habelə koronavirusa dair testdən keçmiş və mənfi nəticə əldə etmiş sərnişinlərin daşınması üçün nəzərdə tutulub. Charter reysləri dekabrın 12-si, 19-u və 26-sı Heydər Əliyev Beynəlxalq Aeroportunun 1-ci terminalından həyata keçiriləcək. Xatırladaq ki, noyabrın 26-sından etibarən Aeroflot aviaşirkəti də Rusiya vətəndaşlarının daşınması üçün Bakı-Moskva marşrutu üzrə charter reysləri həyata keçirir. Uçuşlar həftədə 2 dəfə cümə axşamı və bazar günləri icra olunur. Bu barədə Interfax məlumat yayıb. O xatırladıb ki, konfliktin başlanğıcında Ankarada bu münaqişənin hərbi yolu ilə həllinin ola biləcəyini bildirildiyi vaxt Rusiya tərəfi Türkiyənin fəaliyyətləri ilə razılaşmayıb. Ancaq indi Prezident Putin və onun həmkarları Azərbaycan və Ermənistan liderlərinin səyləri nəticəsində razılıq əldə olunub, deyə Sergey Lavrov bildirib. O vurğulayıb ki, həm Rusiya, həm də Türkiyə Dağlıq Qarabağ ətrafındakı vəziyyətdə olduğu kimi ortaq məxrəcə gəlmək üçün təmas nöqtələri və yollar tapırlar. Əminəm ki, Rusiya və Türkiyənin münasibəti iki müstəqil ölkənin hədəflərini reallaşdırmaq üçün çalışdıqlarına, heç kimə boyun əymədiklərinə, ultimatum qəbul etmədiklərinə və kənardan təzyiqlərə tabi olmadıqlarına nümunədir. Türkiyənin NATO üzvü olması iki ölkənin münasibətləri üçün əngəl deyil, deyə Sergey Lavrov bildirib. Lavrov əlavə edib ki, Rusiya və Türkiyənin Liviyadakı vəziyyətə yanaşması da fərqlənir, lakin iki ölkənin münaqişə tərəflərinə təsiri müsbət nəticələrin əldə olunmasına şərait yaradır. Noyabrda imzalanan bəyannamədən sonra Ermənistan tərəfi hərbiçilə Azərbaycan sakinlərini qıcıqlandırmağa çalışır. Bütün bunlar informasiya terroru vasitəsilə həyata keçirilir. Əsas plan belədir ki, Azərbaycan cəmiyyəti qazanılan zəfərə şübhə ilə yanaşsın. Nəticədə hakimiyyətə inamsızlıq yaradılsın, ölkədə xatik vəziyyət hökm sürsün. Nəticədə fürsətdən istifadə edilərək Azərbaycanın azad etdiyi torpaqlar yenidən geri qaytarılsın.
Təsadüfi deyil ki, Ermənistanın politologları 44 günlük müharibə ərzində dəfələrlə müsahibə verərək gizlətməyiblər ki, 1990-cı illərin əvvəlində məhz Azərbaycandakı xaosdan istifadə edərək torpaqlar işğal etməyi bacarıblar. Bəs qarşı tərəfin indiki planlar nədən ibarətdir? Ermənistan rəhbərliyinin Ermənistan cəmiyyətini sakitləşdirmək üçün işlətdiyi hilə ifadələri. 1. Qarabağdakı ermənilərə rus pasportları veriləcək. 2. Oranın icra rəhbərlərini biz seçəcəyik və hamısı erməni millətindən olacaq. 3. Ermənistan 20 min Azərbaycanlını məhv edib. 4. Tezliklə Fransa sülh məramları da bölgəyə gələcək. 5. Qarabağda Ermənistanın institut və universitetlərinin filialları açılacaq. 6. Biz Azərbaycana yox, Türkiyə, İsrail və Pakistana uduzmuşuq. 7. Şu anı Ermənistan hakimiyyəti yox, Qarabağın yerli erməniləri satıb. 8. Tezliklə Ermənistan ordusunu müasir silahlarla təchiz edəcək və bu məğlubiyyətin əvəzini çıxacaq. 9. Bir il ərzində ABŞ və Fransanın köməkliyi ilə Qarabağdakı ermənilərə status veriləcək. Siz yalnız səbirli olun. Ermənistanın gizli tapşırıqları 1. Rusiyadakı erməni dostlarımız, xüsusilə Aram Qabrilyanovun maliyyələşdirdiyi saytlar və Telegram kanalları, o cümlədən milyonçular Kərafitov, Samsuyan, Vartanyan, Kommersant nəşrlər evindəki bəzi dostlarımız vasitəsilə Azərbaycan sakinlərini qıcıqlandıran və qalibiyyəti şübhə altına alan materiallar dərc etdirmək, videolar yaymaq. 2. Azərbaycan dilini bilən ermənilər vasitəsilə fake profillər yaradıb Facebook-un Azərbaycan segmentinə daxil olmaq. 3. Ermənistanın Nikol Paşinyana yaxınlığı ilə seçilən politoloqları Xankəndi, Akdərə və Xocavənd rayonlarının əbədilik Azərbaycandan alındığı barədə təəssürat formalaşdırıb müsahibələr vermək. 10 noyabr tarixindən 1 dekabra qədər yalan çıxan fake xəbərlər. 1. Qarabağda keçmiş separatçı rejim onun bayraq və gerbi qalacaq və separatçı rejimin bayraq və gerbi ləğv edildi. 2. Kəlbəcərin 20 kəndi ermənilərə qaldı, Zod Qızıl mədəni Azərbaycana verilmədi. Və Azərbaycan ordusu Kəlbəcərin bütün ərazisinə nəzarət edir. Zod Qızıl mədəninin üzərində Azərbaycan bayrağı dalğalandı. 3. Laçının mərkəzinə azərbaycanlılar və Azərbaycan ordusu daxil olmayacaq. Və Azərbaycan ordusu Laçının mərkəzində Azərbaycan bayrağı dalğalandırdı, azərbaycanlılar isə ora 3 il müddətinə köçəcək. Bütün bunlar sadə azərbaycanlının şübhələrini artırmağa yönəlib. Hərdən buna nail olurlar. Əksər hallarda isə belə gizli planlar alınmır. Azərbaycanda restoranda toy məclisi keçirən şəxslər saxlanılıb. Yeni Sabah AS xəbər verir ki, Sumqayıtda yerləşən Siyabut Şadlıq Sarayının müdiri Rüstəmov Hüseyn Yəhiyoğlu və məclis iştirakçısı Rzaif Həbib Rafiqoğlu xüsusi karantin qaydalarını pozduqlarına görə məhkəmənin qərarı ilə hər biri inzibati qaydada 7 sutka həbs ediliblər. Toy sahibi və məclisdə iştirak edən digər şəxslər isə inzibati xətalar məcəlləsinə əsasən cərimə olunublar.